Auz billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve salatu ve selamü ala nebiyina Muhammedin ve ala alihi ve ashabihi ecmaîn. Amma ba'd. Nece illerdir ekser Müslüman arasında Ramazana bir gün, iki gün veya üç gün kalmış müşahede edilen meşhur şekilde yayılmış sünnet diye zannedilen bidət var. Yani Ramazana bir gün veya iki gün veya üç gün kalmış bəzi müsəlmanlar elə zənn edirlər ki, sahabələr radiyallahu anhum və cəmiin hallaşıblar və bu sünnətdir Ramazana girməmişdən öncə, daxil olmamışdan öncə hallaşmaq və sözlü şəkildə və yaxud da mesaj şəklində, yəni SMS şəklində bir-birlərindən sosial saytlarda hallaşma mesajları göndərirlər və bunu sünnət deyə zənn edirlər. Lakin bu belə deyil. Allah Resulü sallallahu aleyhi ve sellem'in sünnetinde Ramazan öncesi müsəlmanların, sahabelerin hallaşması varid olmayıb. Yani böyle bir sünnet Allah Resulü sallallahu aleyhi ve sellem sahabelerine görsün ve sussun. Yani buna təqriri sünnet deyilir. Ve böyle bir hadisə baş vermeyeb. Bu insanlar Abdullah İbn Recep el-Hemdəlin Retaiful Ma'arif adlı məşhur əsərində İbn Məsud radiyallahu anhunun sahabənin sözünü qeyd edərək bunu dəli gətirirlər. İbn Məsud deyir ki, biz Ramazanı qardaşlarımıza, müsəlmana qarşı qəlbəmizə kin bəsləyərək açmazdıq, qarşılamazdıq. Burada da sahabənin sözü onu hallaşmağı dəlalət etmir ki, Ramazandan öncə hallaşmağın sünnət olduğuna. Sahabələr harda deyilib ki, harda nəql edilir ki, Allah Resulü sallallahu aleyhi ve sellem sahabələrdə onlar Ramazanın öncə hallaşarkən gördü və sustu və buna da sünnət deyilsin. Əlbəttə ki, belə bir şey varid olmayıb. Bu insanların Ramazan öncəsi insanlar arasında vaqiyəmizdə yayılmış məşhur bidətlərdən biridir ki, bidət nədir? Bidət fəsadı ümmətə qayıdır, zərəri ümmətə qayıdır. Necə ki, Sufyan Əs-Savri rahimullah deyir ki, İmam Bağavi Şərhü Sünnədə bu Sufyan Əs-Savrinin rahimullahına tabinin sözünü qeyd edərək deyir ki, bidət fiskdən iblis üçün daha sevimlidir. Çünki fiskdən, yəni asilikdən, günahdan tövbə edilər, amma bidətdən isə tövbə edilməz. Yəni, fiskin fəsadı, zərəri insanın özünə, şəxsinə qayıdır, lakin bidətin fəsadı isə ümmətə qayıdır. Yəni, ümmət bidət olan bir əməli sünnət deyə zənn edir. Və İbn Abbas və digər sahabələr, sələflər deyirlər ki, hər bidət deyə, bidət çıxan il bir sünnət ortadan qalxar. Yəni, insanlar bidəti sünnət zənn edərlər. Və onsun da müsəlmanlar bu əməldən çəkinməli və bu əməllərlə edən mesaj şəkildə və yaxud da sözlü şəkildə Ramazandan öncə sünnət deyə anlayan müsəlmanlar gördükdə, yəni hallaşan müsəlmanlar gördükdə onları bu şeydən çəkindirmək üzərlərinə vacib olandır ki, hər bir müsəlmana yaxşılıq əmr edib pislikdən çəkindirməklə əmr olunmuşdur. Subhanakallahumma və bihamdik əşhədu an la ilaha illə əntə əstəğfiruke və töbü iləyk.